Ukraynanın Azərbaycandakı səfiri Vladislav Kanevskinin Şuşa səfəri ilə bağlı sosial mediada paylaşımı ermənilərdə aqressiya yaradı. Diplomat Twitter hesabında ilun 9-u və 10-unda baş tutan Şuşa səfəri ilə bağlı paylaşım edib. Arzular Çin oldu. Qarabağın ürəyinə, Azərbaycan xalqının mənəvi paytaxtına, yəni Şuşa şəhərinə səfər etdim. Bu, mənim həm Azərbaycanın böyük tarixi və mədəni irsi ilə, həm də azad olunmuş ərazilərdə 22 yaşlı yenidən qurma bərpa işləri ilə ilk tanışlığım oldu. Səfir belə bildirib. Paylaşım erməni izləyicilər arasında aqressiya yaradıb. Onlar həm səfiri təhqir edən, həm də Ukrayna münaqişəsi, eləcə də Krımın ilhaqının haqlı olduğuna dair şərhlər yazıblar.